Canlılar sağ qalmaq üçün inanılmaz üsullardan istifadə edir. Gəlin bu sirlərə birlikdə nəzər salaq. Bəs ən sərt şəraitdə həyat necə mövcud olur? Bu həqiqətən də maraqlı sualdır. Cavab çox sadədir. Adaptasiya, yəni uyğunlaşma. Amma bilin ki, bu bir gecədə baş vermir. Bu, minilliklərin prosesidir. Adaptasiyanı əsasən iki növə ayırmaq olar. Quruluş və davranış. Gəlin birinci quruluş adaptasiyaları ilə başlayaq. Yəni canlının bədənindəki dəyişikliklərlə. Əla bir nümunə delfinin axıcı bədən formasıdır. Bu forma ona suda inanılmaz sürətlə üzməyə inan verir. Bu bir təsadüf deyil. İndi isə bitkilərə keçək. Kaktusun tikanlı yarpaqlarını bir düşünün. Bu tikanlar səhranın istisində su itkisini minimuma endirmək üçün var. Bədən rəngi, xəz, tikanlar, bütün bunlar sağ qalmaq üçün olan quruluş uyğunlaşmalarıdır. İndi keçək davranışlara. Bunlar sanki təbiətin sağalma təlimatlarıdır. Məsələn, pinqvinlərin Antarktidada bir yerə toplaşması kimi. Bax, bu davranış onlara kömək edir ki, bədən istiliklərini qoruyub sağ qalsınlar. Bəs surikatlar yemək axtaranda özlərini necə qoruyur? Onların sirri komanda işidir. Biri həmişə keşik çəkir ki, təhlükə olmasın. Heyvanların köçü, qış yuxusu, hətta quşların oxuması. Bunlar da davranış adaptasiyalarıdır. Deməli, adaptasiyalar ya bədənin bir parçasıdır, ya da öyrənilmiş bir hərəkət. Amma fərqi yoxdur. Hər ikisi də həyatda qalmaq üçün çox güclü vasitələrdir. Bir anlıq düşünək, bu sürətlə dəyişən dünyada növbəti böyük adaptasiya nə olacaq?